ölkədə səhiyyə insan qətliamı üçün bir obyektdir, bir qəssabxanadır. Biz necə ki qorxumuzdan Rusiyanın adını çəkməyəcəyik, onlar bizim başımıza çox oyunlar açacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Milli Demokrat Partiyasının sədri Qələndər Muxtarlı deyib. Partiya sədri Rusiyanın regiondakı ərazilərə hakimiyyətləri zəbt etməklə sahibləndiyini bildirib. Xocalıda Azərbaycan xalqına qarşı hücum edən ermənilərin cəmi sayı 300 nəfərə yaxındır. Erməni orada çox yoxdur. Müdafiə olunan Xocalıların sayı da ona bərabərdir. 274 nəfər Xocalı əlində silahlı, avtomat və pulemyot olan Xocalılar var. Bizim adını çəkmədiyimiz 1990 nəfərə qədər Rus hərbisi, 366-cı alayın hərbi birləşmələrdir və 108 hərbi texnikası. 5 dənə hərbi vertolyotu Telavi şəhərindən, Gürcüstandan uçub gəlmiş və kimyəvi silahlar atıb Xocalıları zəhərləyən, o uşaqları ölməsinə səbəb olan, bu kimyəvi silahları tətbiq eləyən, o qaydasız, üzr istəyirəm, tətbiqi qadağan olunan silahların tətbiqi ilə o cür kütləvi qırğını törədən və onu dünyaya nümayiş elətdirən əslində belə yək. Mən sizə orada açıq deyirəm, ermənilərdən 44 dənə jurnalist gətirilibdir. O Naçino Binokl gecə görüntüləri ilə onlar bütün video çəkilişləri aparıblar. Və bütün dünyada bu şəkildə yaydılar ki, bu Xocalıları bu şəkildə salarlar. Yəni Xocalda bu ermənilərdir, bu qırğına məruz qalanlar. Qırğını törədənlər də azərbaycanlılardır. İlk stasiya bu şəkildə yayınlandı, ilk məlumatlar. Və bunun hamısını təmin edən, o Argentinadan belə gətirilən, nə bilim Fransadan gətirilən bütün ermənilərin hamısı Moskvadan, Domodedovo aeroportuna və Şeremetyeva gəliblər. Oradan Yerevana çıxıblar, Yerevandan Bakı gəliblər, hamısını da təşkil edən Rusiyadır. Biz nəsə ki, qorxumuzdan Rusiyanın adını çəkməyəcəyik, Rusiya bu şəkildə qudurğanlıq eləyəcək, başımıza bu şəkildə oyunlar açacaq. Bu hakimiyyəti qəsb eləyəcək, təhsilimizi qəsb eləyəcək, səhiyyəmizi bu günə qoyacaq. Bəs sən səhiyyə ilə bağlı nə durub danışa bilərsən bu ölkədə? Ölkədə səhiyyə insan qətliamı üçün bir obyektdir, bir qəssabxanadır. Bu da nə COVID, nə filan. COVID-dir, yalvarırsan, yaxarsan, gəl ki, mən ölürəm, həftələrlə gəlmir sənin yanına. Yoxdur, bu sistem çöküb və qəsdən çöktürüblər. Ölkənin nəyi çökməyib ki? Və bunun hamısını edilən Rusiyadır. Rusiya hakimiyyətləri zəbt etməklə bu ərazilərdə sahiblənibdir düyünləri. Azərbaycan xalqına aid olmayan bir hakimiyyət formalaşdırıbdır Rusiya burada. Bir dövlətin başına duran insanla bir şey bütün məsələləri həll etmək olmaz.